İstilik mövsümü adətən noyabrın 15-dən başlayır. Ancaq ölkə ərazisində hazırda mülayim, əsasən yağmursuz hava şəraiti davam edir. Payızda yaz havası yaşayırıq. Bəs görəsən, elə bu səbəbdən də mənzillərə istiliyin verilməsi bir qədər gecikdirilə bilərmi? Artıq noyabrın 1-dən Respublikanın 9 dağlıq şəhər və rayonunda Xaçmaz, Qəbələ, Quba, Qusar, Lerik, Şamaxı, Siyəzən, Şabran və Şuşada istiliyin verilməsinə başlanılıb. Digər ərazilərdə isə istilik mövsümü noyabrın 15-də başlayacaq. Bəzi ekspertlər hesab edirlər ki, payızın gah mülayim, gah da soyuq keçməsi nəzərə alınaraq, istilik təhcizatı ilə bağlı sayğac sisteminin tətbiqi mütləqdir. Yəni, istehlakçı nə işlə dərsə, onun da pulunu ödəsin. Bununla da borçlu abonentlərin də sayı azalar. Qeyd edək ki, artıq pilot layihə çərçivəsində istilik sayğaclarının quraşdırılması işlərinə başlanılıb. Azər İstilik Təhcizat adlı idarə heç bilmir kimin mənzilində istilik var, kimdə yoxdur. Elə Sovet dövründən qalma siyahılarla evlərə qəbzlər göndərir ödəniş üçün. Bu da bir problemdir, çünki bunu gəlib yoxlayıb, istiliyin olub-olmamasını yoxlayıb, inventarizasiya edən olmayıb. Digər bir problem ondan ibarətdir ki, indi bilinmir kimin evində nə qədər o deyək, istilik tələbatı nə qədər çoxdur. Deyək ki, götürürlər evin kvadrat metri ilə və qiymət tarif müəyyən ediblər. O tarifi kim müəyyən edib, bu da bəlli deyil. Sahib Məmmədov hesab edir ki, istilik təchizatındakı problemlər mütləq kommunal islahatlar çərçivəsində həllini tapmalıdır. Mavi qazdır, elektrik enerjisidir, sudur. Bunu sayğacla artıq ödəyirik müəyyən həcmə uyğun olaraq. İstilik də bu cür olmalıdır. Kim ondan istifadə edirsə, ona uyğun tarif müəyyən olunmalıdır, ödəməlidir. Kim istifadə etmirsə, ödəniş etməməlidir. Yəni, bunu etmədən bu sahədə hansısa bir irəliləyişin olacağına ümid etmirəm mən. Və rentabelli bir quruma çevrilməlidir. Bu sahədə mütləq islahat olmalıdır. Müşahidələrdən, eləcə də ekspertlərin fikirlərindən bəlli olur ki, mərkəzi istilik təchizatı ilə bağlı qayğılar təəssüf ki, hələ də problem olaraq qalmaqdadır. Bunu aradan qaldırmaq üçün istilik sayğaclarının quraşdırılmasının təmin edilməsi daha məqsəd uyğun variant sayılır. Yəni, istilik təchizatı xidməti təkmilləşdirilərək elə tənzimlənməlidir ki, istehlakçı nə vaxt, nə qədər istəyir, istifadə edib pulunu da ödəsin. Cəmilə Əhmədova, Səs TV.